Türkiyədə keçirilmiş parlament və prezident seçkiləri Azərbaycan üçün də olduqca əhəmiyyətli idi. Təsadüfü deyil ki, xalqımızın mütləq əksəriyyəti bu prosesi izləyirdi. Demək olar ki, kimin imkanı vardısa, hamısı izləyirdi. Yəni, Sputnikdən Türkiyə televiziyalarına baxa bilənlər, internetdə məlumat almağa imkanı olanlar, hər kəs üçün bu maraqlı idi. Nəyə görə maraqlı idi? Burada iki faktor var. Birincisi, ona görə ki, azərbaycanlılar uzun illərdir ki, rəqabətli seçki görməyiblər. Nə etsinlər? Deməli, öz ölkəmizdə rəqabətli seçki keçirilmir. Heç olmasa, qardaş ölkədə keçirilən bu rəqabətli seçkini müşahidə eləmək, siyasi rəqabətin necə olduğunu görmək, iqtidar və müxalifət mübarizəsinin əslində necə keçirildiyini müşahidə etmək, bunlar hamısı ilk növbədə maraqlıdır. İkincisi, ona görə böyük maraq vardır ki, Türkiyə bizim üçün başqa ölkələrdən fərqlidir, qardaş ölkədir. Gerçəkdən də bu belədir və bu təkcə bizim yaxınlığımız etnik yaxınlıqla izah olunmalı deyil. Hələ 90-cı illərdən azərbaycanlılar Türkiyəni həm də bir demokratik ölkə olaraq Azərbaycan üçün rol model olaraq görüblər. Yəni, başqa Türk cümhuriyyətləri də var, amma bizim üçün Türkiyənin hər zaman xüsusi bir yeri olub və bu ilk növbədə onun daha demokratik olması ilə bağlıdır. Və bu mənada, əlbəttə ki, Türkiyədəki seçkilər, qardaş ölkədə keçirilən seçkilər bizim üçün çox maraqlıdır. Birinci turda çox maraqlı oldu, əminən bundan sonra da o maraq zəifləməyəcək. Və azərbaycanlılar çox ciddi şəkildə bu prosesi izlədilər. Hətta o qədər ciddi izlədilər ki, bəzən biz məcbur olub bir neçə dəfə şəxsən mən müraciət etməli oldum ki, imkan verin Türkiyə vətəndaşları özləri seçsinlər öz prezidentlərini. Çünki burada bilirsiniz, bir tərəfdən İlham Əliyevin özünün də seçkiyə müdaxiləsi ilə, hökumət yanlılarının açıq müdaxiləsi ilə, digər tərəfdən də vətəndaşlarımızın aktiv bu seçki, azad seçki görməməsi üzündən yaranmış bu aktiv kütbləşmə nəticəsində Azərbaycan əhalisi də xeyli dərəcədə bölünmüşdür. Bir tərəfdə Rəcəb Tayyib Ərdoğanın bundan sonra da seçilməsi, hətta əbədi hakimiyyətdə qalmasını təbliğ eləyən insanlar, başqa bir tərəfdən Kemal Qılıçdaroğlunun liderliyi ilə müxalifətin hakimiyyətə gəlməsini təbliğ eləyən insanlar, buna da mən təbii baxıram, əlbəttə ki, ictimai siyasi şəxslərdən başqa. Dönə-dönə müraciət etdim ki, siz hər biriniz hansısa bir siyasi qüvvəyə simpatiya ilə yanaşa bilərsiniz, amma biz razılaşmalıyıq ki, Türkiyədə hökuməti və parlamenti, Türkiyə vətəndaşları seçir, Azərbaycanda da nə zamansa seçki olanda bunu Azərbaycan vətəndaşları seçəcək. Hətta adamların biraz özünə gəlməsi üçün, zarafatla bunu deyirəm, mən yəni unutmayaq ki, biz Türkiyə vətəndaşı deyilik, belə bir ifadə də işlətdim ki, bir anlıq təsəvvür eləyin ki, Azərbaycandakı seçkilərdə də Türkiyə vətəndaşları iştirak eləmək həvəsinə düşsələr necə olar? Onlar 60 milyondan artıq seçicidirlər. Təsəvvür eləyin. Və ümumiyyətlə, bütün siyasi təsirləri də artıqdır. Yəni, bu dərəcədə Azərbaycan xalqı ciddi şəkildə müşahidə eləyirdi bu seçkiləri. Bizim daxilimizdə də müzakirələr gedirdi bu məsələ ilə bağlı və həm də azərbaycanlılar bir, həsədlə o rəqabəti müşahidə eləyirdilər. İqtidar və müxalifət rəqabəti necə xalqa işləyir, necə həm iqtidar, həm müxalifət xalqın ayağına gedir, seçki vədləri verir. Təsəvvür edin ki, bu prosesin gedişində Türkiyə əhalisi nə qədər xeyir gördü bu seçki kampaniyasının nəticəsində. Müxalifət özünün vədlərini elan eləyir. Pensiyalarla bağlı, minimum əmək haqqı ilə bağlı, məmur maaşları ilə bağlı, zəlzələdən zərər çəkənlərlə bağlı. Dərhal da hökumətin indi imkanları da daha böyükdür. Dərhal həmin vədlərin müəyyən bir hissəsini başlayır reallaşdırmağa. Ya da o da vəd eləyir ki, filan tarixdən başlayacağım mən bunları eləməyə. Mən elə bircə misal demək istəyirəm. Məsələn, təsəvvür eləyin ki, Türkiyədə zəlzələ qurbanları üçün 150 mindən artıq dövlət hesabına ev tikiləcək. Əvvəlcə, hökumət nəzərdə tuturdu ki, həmin evlər zəlzələ qurbanlarının ailələrinə uzun müddətli, 20 il və daha artıq müddətə güzəşli kreditlə veriləcək. Amma müxalifət deyəndə ki, biz bu evlərin hamısının tikintisini dövlət hesabına maliyyələşdirəcəyik. Hökumət də qarşılıqlı addım attı və həmin xərcin, o evlərin qiymətinin 50%-ni bəri başdan dövlət tərəfindən ödəyəcəyini bəyan eləmiş oldu. Yəni, indi Türkiyədə hökumət dəyişikliyi olmadı. Kemal Qılıçdaroğlu hələ ki,
seçilmeyip ve ikinci turda da şansları açığı Erdoğan'ın şanslarından az görünür. Amma bu yarışmanın nəticəsində 150 min evin 50% maya dəyəri xərci dövlət tərəfindən ödəniləcəyini artıq hökumət götürdü üzərinə. Hökumət axı yerindədir, həmin hökumətdir, Erdoğan hökumətidir. Və o hökumət artıq götürüb üzərinə ki, bütün zəlzələ qurbanları üçün tikiləcək evlərin 50%-ni dövlət özü ödəyəcək. Mən bunu bir nümunə kimi deyirəm. Eləcə də pensiyaların miqdarı ilə bağlı. Orada bilirsiniz, seçki kampaniyasının gedişində bütün təbəqələrin pensiyaları fərqlənir. Minimum əmək haqqı alanların minimum əmək haqqı ilə bağlı, sosial müavinətlərlə bağlı, vaxtından əvvəl pensiyaya çıxmaq istəyənlərlə bağlı, məmurların maaşları ilə bağlı, məmurların pensiyaları ilə bağlı, kənd təsərrüfatı məhsullarının satın alması ilə bağlı, başqa güzəştlərlə bağlı, vergi güzəştləri ilə bağlı Türkiyə xalqına o qədər vədlər verildi və o qədər addımlar atıldı ki, inanın ki, bu saat indi oturub yaxşı iqtisadçılar saysalar, məlum olar ki, neçə 10 milyard dollarlıq dəyərində hökumətdən, belə deyək ki, qazanc götürdü xalq yalnız bu seçki rəqabətinə görə. Ona görə bu da çox maraqlı idi Azərbaycan vətəndaşlarına. Azərbaycan vətəndaşları görürdülər ki, sən demə bu müxalifətə düşmən kimi baxmamaq da ola bilərmiş. Sən demə müxalifət yüz minlərlə mitingdə keçirə bilərmiş. Axı Azərbaycanlılar nə görürlər? Azərbaycanlılar görürlər ki, müxalifət meydana çıxan kimi onun üzərinə dəyənəkli polislər göndərir hökumət. Azərbaycanlılar görürlər ki, müxalifətin bir 100-200 nəfərli tədbirlərinin keçirilməsinə də hökumət imkan vermir. Amma Türkiyədəki bu seçkilər Azərbaycanlılar üçün maraqlı bir siyasi şov idi həm də. Bu prosesin gedişində xalqımız çox ciddi şəkildə maarifləndi. Hər kəsin dünya görüşü daha da genişləndi, demokratiya ilə bağlı. Bilirsiniz, deyir, 100 dəfə eşitməkdən bir dəfə görmək yaxşıdır. Biz o demokratiyanın məziyyətlərindən, azad, ədalətli seçkilərin xalqın maraqlarına necə xidmət edəcəyindən illərlə danışırıq. Amma imkanımız yoxdur onu nümayiş etdirək praktikada. Amma Türkiyə seçkiləri o praktikanın nümayişi oldu. Xalq ekranın qarşısında, monitorun qarşısında gördü ki, bəli, kifayət qədər xarizmatik olan, böyük xidmətləri olan hazırki prezident Erdoğan hər bir səsin uğrunda mübarizə aparır və xalqa hər cür vədlər verir, ona doğru addımlar atır və istər-istəməz düşünməli oldu. Nəyə görə? Azərbaycanda İlham Əliyev tərəfindən bu addımların heç 5-də biri, 10-da biri atılmır. Nəyə görə Azərbaycan hakimiyyəti Azərbaycan xalqını belə saymır? İstər-istəməz bu proses bizim xalqımızda çox böyük maraq yaratdı. Və bu maraq həm də bir tələbkarlığa ümid edirəm ki, sövq eləyəcək. Eyni zamanda seçkilərin praktik nəticələrinə gəldikdə isə biz deməliyik ki, ilk növbədə seçkilər demokratik keçdi. Müxalifət də qəbul edilir ki, seçkilərdə hər hansı ciddi saxtakarlıq olmayıb. İndi mən istisna eləmirəm ki, haradasa bir epizod nəsə ola bilər. Məsələn, indi Anadolu Agentliyinin məlumatları verən zaman ilk növbədə prezidentin güclü olduğu bölgələrin, məntəqələrin məlumatlarını verməsi kimi xırda məsələlər var. Nəticə itibarilə hamısı sayıldı məntəqələrin. Biraz əvvəl, biraz sonra sayılması böyük və nəticəyə təsir edən bir proses deyil. Başqa pozuntular da, xırda pozuntular ola bilər. Amma xalq iradəsi seçkinin nəticəsini müəyyənləşdirdi. Əgər bugün seçkilərin birinci turunun nəticəsinə görə parlamentdə AKP-nin, Recep Tayyip Erdoğan'ın liderliyi elədiyi blokun üstünlüyü təmin olunursa və 4-5% üstün səslə Recep Tayyip Erdoğan ikinci tura keçirsə, Kemal Kılıçdaroğlu ondan 4-5% az səs alırsa, ikinci tur olacaqsa bu xalqın iradəsidir. Heç kimin iradəsi deyil. Heç kim belə olmağını istəmirdi. Və heç kim bacarmazdı belə bir nəticəni xalqın başının üzərindən eləsin. Ona görə seçkilərin nəticələri xalq iradəsidir. Və bizim üçün önəmli olan da budur ki, Türkiyədə xalq iradəsi qalib gəlsin. Və mən deyə bilərəm ki, məmnunam ki, bu prosesin gedişindən bizim tərəfimizdən məhz belə bir mövqe sərgilənirdi ki, Azərbaycan-Türkiyə münasibətləri hökumətlər üstü, siyasətçilərin fərdi münasibətindən üstün olan münasibət olmalıdır. Yəni, Azərbaycanda da, Türkiyədə də hələ bundan sonra çox hökumətlər dəyişəcək. Amma biz hər şeyi eləməliyik ki, Azərbaycan-Türkiyə strateji müttəfiqliyi daimi olsun. Yəni, biz baxın, mən bir neçə dəfə də örnək vermişəm. Məsələn, ABŞ-la Böyük Britaniyanın arasındakı strateji müttəfiqlik.
Həmin ölkələr demokratik ölkələrdir. Hər 4 ildən, 8 ildən, 10 ildən bir hökumətlər dəyişir. Amma o strateji müttəfiqliyi dəyişirmi? Dəyişmir. Nəhayət biz buna alışmalıyıq. Və mən şadam ki, kampaniyanın əvvəlində bizim tərəfimizdən qoyulan bu mövqe kampaniyanın sonunda əksəriyyət tərəfindən qəbul edildi. Əksəriyyət artıq sonunda başa düşdü ki, iki səhv yanaşma çıxmışdı ortalığa, deməli bu prosesin gedişində. Bir tərəfdən, deməli çox açıq şəkildə hökumət İlham Əliyev başda olmaqla bir mənalı şəkildə seçki prosesinin iştirakçılarından birinin hazırki prezidenti dəstəkləyədiklərini bəyan edirdilər və bu dövlət maraqlarına uyğun davranış deyil, bu seçkiyə müdaxilədir. Bunu birinci turdan sonra da açıq şəkildə deyə bilərik. Eyni zamanda ölkənin əhəmiyyətli bir hissəsi də deməli Türkiyə xalqının əvəzində seçkilərdə iştirak edib, deməli Kılıçdaroğlunu seçməyə hazırlaşırdı. Bunun da o qədər də düzgün olmadığını biz əvvəlcədən vurğuladıq, əvvəlcədən cəmiyyəti ona hazırladıq ki, Türkiyə xalqının seçiminə hamı hörmətlə yanaşmalıdır. Bu seçkini keçirəcək Türk millətidir. Onun suveren hüququna heç kim müdaxilə etməməlidir və indi mən bu seçkinin son mərhələsində artıq görürəm ki, əksəriyyət bu qərara gəlib ki, bəli, Azərbaycan-Türkiyə münasibətləri ayrı-ayrı fərqlərdən asılı olmamalıdır, heç kim bir-birinin seçkisinə müdaxilə etməməlidir və Türk xalqının seçkisinin azad iradəsinin nəticəsində hamı hörmət eləməlidir və yeri gəlmişkən bütün dünya da bunu elə belə qəbul edir və ona görə də hesab edirəm ki, Türkiyə başarılı bir iş gördü. Şəxsən bizim üçün, biz Azərbaycanlılar üçün bir demokratiya nümunəsi nümayiş etdirdi. Ölkədə azad, ədalətli və rəqabətli seçkilər necə keçirilə bilər? Necə keçirilməlidir? Onu əyani şəkildə bizə nümayiş etdirdi. Və təkcə bizə yox, bu regionun əzilən onlarla xalqına nümayiş etdirdi. Və Türkiyə, mən bu barədə bir yazı da yazmışdım, təşəkkürlər Türkiyə. Çünki bu regionun onlarla əzilən Türk müsəlman xalqlarına demokratiyanın necə işlədiyini açıq şəkildə Türkiyə öz nümunəsində göstərdi. Yəni, əvvəllər də Türkiyə 90-cı illərdən bu region üçün bir demokratiya nümunəsiydi. Müəyyən bir gərginlik, kataklizmlər yaşanandan sonra yenidən Türkiyə həmin o demokratiya nümunəsi olmaqda davam edir və bu seçkilər Türkiyə demokratiyasını inkişaf etdirdi. Bəli, Türkiyə əvvəldən demokratiya deyir onsuz da. Amma son illərdə müəyyən bir demokratiyadan geri çəkilən addımlar olmuşdu, bu faktdır. Amma bu prosesdəki hökumət o siyasi iradəni göstərdi ki, seçkiyə heç bir müdaxilə olmayacaq. Və seçkidən bir gün qabaq Prezident Erdoğan elan elədi ki, xalqın iradəsi nə olacaqsa biz o iradə ilə hesablaşacağıq. Bu çox gözəl bir proses oldu və Türkiyə yenidən mübahisəsiz şəkildə demokratik Türkiyə mövqeyində möhkəmlənmiş oldu. Əlbəttə ki, Azərbaycandakı məsələn rejim çox istəyərdi ki, orada hansısa saxtakarlıqlar olsun, hakimiyyət zəbt edilsin, Erdoğanın da adı düşsün bu hakimiyyəti zəbt edən liderlərin sırasına, İlham Əliyev və onun tərəfdarları üçün bir təsəlli olsun, görürsünüz, dünya səviyyəli bir liderdir, amma onun da seçkilərində belə hadisələr oldu deyib özlərinə təsəlli versinlər. Hakimiyyəti zəbt edən liderlərin çevrəsi böyümüş olsun. Amma o olmadı. Birbaşa seçkini xalq keçirdi, müxalifət də bunu qəbul elədi, iqtidar da deməli seçkinin nəticələrini əl uzatmadı. İndi də ikinci tur olacaq. İkinci turda yenə də xalq hakimdir. İstəsə, baxmayaraq ki, məsələn, birinci turun nəticəsinə görə azacıq səsi çatmır Rəcəb Tayyib Erdoğanın yenidən prezident seçilməyə. Amma yenə xalq istədiyi şəkildə nəticəni başqa cür də dəyişə bilər. Yaxud onu seçə bilər. Yəni, xalqın iradəsinin üstündə bir iradə yoxdur. Bizim üçün önəmli dərs bax bundan ibarətdir. Biz Azərbaycanlılar belə bir əyani bir müşahidə apardıq. Hamımız bu gözəl siyasi şounun iştirakçısı olduq, müşahidə elədik və kaş ki, öyrənə də bilək bütün bunlardan.